Hamıya salamlar olsun, hamınızı xoş gördük. Balkonumuzu gəlib düzəldirlər. Belə hər şeyi yerini dəyişiblər. Kaçelini təzədən bağladıq, kaçelini də çıxartmışlar. Qapını da belə boluyublar, görürsünüz də, kraskalayandı, bilmirəm bu emulsiyadır nədir, eləyəndə bütün qapını boluyublar. Balkonu da yeni təmizləmişdim. Balkonu da bütün buluyublar, toz eləyiblər. Hələ gəlib düzəldəcəklər, ona görə heç nə eləmirəm. Hələ ki gözləyirəm, qutarsınlar, tamam. Buraları silim, qapını da bütün boluyublar. Yeri, hər yeri. Heç nə düzəltsinlər, sonra təzədən yenə gərək balkonu təmizləyim ki, uşaqlar yenə çıxıb biraz burada oynayırlar. Uşaqlar da məktəbdən götürdüm. Bu günlərim axırıncı dərs günləri idi. Bir də mayın 6-sında gedəcəklər dərsə, kanikuldur. Gedək evə, yeməklərini yesinlər, dərslərini eləsinlər, başlasınlar mənə kömək eləməyə. Demişəm bu kanikullarda bunlar çoxlu iş görəcəklər. Polkalarını demişəm yığsınlar, kitab polkalarını, paltar polkalarını, otaqlarını təmizləsinlər, mənə kömək eləsinlər. Yoxsa ki məktəbə gedirlər deyə bunlara çox iş vermirəm ki, ancaq dərslərini eləsinlər. Mən də çatdırmıram Saranın bir yerdə. Ona görə dedim bu kanikullarda iş görsünlər, çoxlu mənə kömək eləsinlər. Həm də monitorinqə hazırlaşaq. Rənanın 4-cü sinifdir deyə imtahanı olacaq gələn ay. Dedik ona hazırlaşaq, tamam ki, inşallah ki keçsin, sonra da выпускной вечerini eləyək. 4-cü siniflə vidalaşsın, keçsin 5-ci sinifə inşallah. Advançiklərini göstər Məleykə. Məleykə bunları yolda harda görür, yığır həmişə. Aparır, nənəsi deyir ki, gətir həyətdə bunları tökək ki, hamısını. Orada bitsinlər çoxlu bunlardan. Biz bunlardan həyətdə çoxlu var. Belə həmişə tökmüşük, çıxıbdı çoxlu. Onu qoruruq. Göy qoruması kimi də qoruruq, yerik, qəşəng dadlıdır, həm də çox xeyirli bir şeydir. Ona görə Məleykə həmişə onları yığır, aparır, həyətdə belə üfürür, onlar da tökülürlər yerdə, bitirlər sonra. Hava da bugün çox soyuqdur, dünən də soyuq idi, bugün də. Amma əslində bugün yazmışdılar ki, güya ki isinəsidir, dünənkindən 8 dərəcə isti olmalıdır. Amma heç də isti falan deyil. Əksinə soyuqdur. Ona görə Saranı da yatırdım, gəldim ki, Sara soyuqda çıxartmayayım da onu şöyle uşaqdır. Həm də burnu axır. Təzədən təzəliyər. Qaynanamla qızlarım düşmüşdülər həyətə. Heyva ağacının yarpaqlarını yığıblar belə. Artıq yığmaq vaxtıdır. Bundan biz dolma pükürük. Belə həm tənək yığıblar. Tənək elə də çox deyil idi, az idi. Həm bundan yığıblar. İndi bunu dolma eləyəcəyik. Dəstəliyək qoyaq hələ ki hazır olsun. Bir gün bunlardan dolma pükəcəyik. Belə tənəkdir. Bir də ki heyvadır. Heyvanın hər il belə vaxtı yarpaqlarından yığırıq biz. Даже dondurucuya da qoyuruq, qalır. Nə vaxt olsa çıxardıb ondan pükürük. Belə ya kimi, üzüm kimi bu da çox dadlı olur. İkisini birlikdə pükəcəyik indi. İndi yox, indi hələ ki dəstəliyib qoyarıq, qalsın. Sonra bir gün dolma pükərik bunlardan. Qızlar da belə güllərdən yığıb gətiriblər. Amma belə buralarını balaca eləyiblər. Ona görə vaza qoya bilmirəm. Elə stakana qoyduq. Gərək özüm gedim yığım, yekə-yekə biraz eləyim. Buralarını uzun eləyim ki, vazda qəşəng olsun. Qəşəng dursun. Həm də belə yekələrini yığıblar, bilməyiblər ki, ancaq belələrini yığın ki, dedim qəşəng görsənsinlər. Gərək özüm düşəm yaxşılarını yığam. Göstermişim de boyasın yık. Alaca yırmayayım. Haliç.
Hoşuna gəldi. Bunları elədik. Yarpaqları indi gətirək qoyaq dondurucuya belə. 4 dənə elədik hələ ki, qalanını saxladıq ki, dolma eləyək. Nə qalar, yenə eləyib qoyarıq. Buradan qoyum. Beləcə. Lazım olanda çıxardıb işlədəcəyik dolmaya. İnşallah. Qızlar dərslərini elədilər. İndi dedim, gəlsinlər bu polkalarını yığsınlar. Töküflər hamısı. Öz polkalarını töküflər, belə dəftər kitablarını. Dedim, yığsınlar. Çünki hər dəfə götürürlər hansısa kitabı. Başqasını pis qoyurlar. Hər dəfə də dağılır. Ona görə dedim, düzəldin, hamısını səliqəli qoyun. Şükür, yığdılar, qutardılar buranı. Tamam, təmizlədilər. Belə polkalarla yığıblar hamısını. Birinci Məlikənindir. Yox, birinci Rəhnanındır. İkinci polka Məlikənindir. Yığıblar kitablarını. Hə. Burada lazım nə? Belə veşləri var, yığıblar, nə bilim, dəftərləri lazım olmayan belə bloknotlar falan yığıblar. Sara da artıq buranı dağıdır. Məlikə buranı nakleykalar yapışdırmışdı. Bu pismini stolda. Babalarından bunlara yadigardır. Babalarının pisminin stoluydu. İndi Məlikə ilə Rəna işlədirlər. Bunu yadigar qalıbdı. Belə Sara da burada artıq dağıdır buraları. İndi buranı qutardılar. Deyirəm, getsinlər paltar polkalarını da yığsınlar ki, sabahda artıq ev işlərində mənə kömək eləsinlər. İndi də polkalarını tökdülər, belə paltarlarını. Sara həmişəki kimi hər işin içindədir. Qoymur nəsə eləyək biz. Hə, qızlar indi paltarlarını qatdalayıb yerinə yığsınlar. Bu vlog yəqin ki, Rəna ilə Məlikəyə həsr olunacaq. Onların işlərinə. Evdədirlər, iş görürlər. Dedim, çəkin bunları. Evdəykən qoy işlədim bunları. Biraz görsünlər ki, tökmək olmaz. Tökürlər, mən yığıram. Görsünlər nə qədər əziyyətlidir. İndi yığsınlar. Sonra da düzəltdiklərini çəkərəm ki, necə düzəltdilər. Beləcə yığdılar polkalarında. Ya artıq o qış paltarlarını qalınları götürmüşük deyə yay paltarları da ona görə belə az tutur yer. Heç bu demək olar ki, dolmayıbdı. Amma yenə də özlərinə görə yığdılar da. Hər dəfə biraz yığarlar. Axırda inşallah öyrənərlər qəşəng səliqəli yığmağı. Bugün artıq 4-cü gündür. Uşaqlar da evdədirlər deyə hələ yatırlar, oyanmayıblar. Sara durdu, onlardan tez durdu. Ona görə tez getdim mətbəxə ki, gedib onları oyatmasın. Oyanan kimi qaçır onların yanına. Ona görə dedim, qoy gətirim bura, onları oyatmasın. Sonra istəyirəm geyim, balkonu silim, çünki artıq gördüm, dünən heç gəlib düzəltmədilər. Allah bilir nə vaxt gələcəklər. Ona kimi də balkon elə tozlu qalmasın. Qapını görüm, nə ilə silirəm. Nə ilə apara bilirəm onları. Elə onları buluyublar. Balkonu silim ki, uşaqlar, hava qəşəngdir bu günlərim, oynasınlar orada. Sara da Sara burada özünü görür, ona görə belə eləyir. Yenə mən həmişə kimi balkonu təmizləyirəm. Neyniyim, buram bütün gəlib görürsünüz də neyniyiblər. Yeni təmizləmişdim. Belə eləyiblər bütün buraları belə nəsə belə ağ eləyiblər. Onda hər yerə yaxıblar, görürsünüz də. İndi ona görə deyirəm, buranı süpürüm, sileyim. İndi bilmirəm nə vaxt gələcəklər. Bir də gördünüz, mən qutaran kimi gəldilər ki,
dalını düzəldirik, dalını eləyirik. Onda da bütün əziyyətim heç olacaq. Qapını da gətirim silim. Qapının gününə baxın da nə gündədir. Dedilər nəm əski ilə siləndə gedir. Görək inşallah. Belə yeri də buluyublar. Bunu əslində silməyəcəm hələ ki. Qoy qalsın, gəlsinlər, tamam buranı qurtarmayıblar. Buraları tamam eləyib qutarsınlar. Sonra dibidən hamısını yığaram. Stolu, divanı yerinə qoyum ki, hamısını. Hər şey öz yerində olsun. Hələ ki süpürüm buranı. Sonra silim. Bu elə qəşəng idi. Bax bu lino biz bura salanda. Elə qəşəng təmiz idi. 1-2 il bundan qabaq gəldilər, yenə buraları başladılar kraskalamağa, laklamağa. Onda bütün görürsünüz, bax belə buluyublar, bütün qara-qara lak töküblər. Onda üstündən gəziblər, təzədən bütün qara-qara bax belə ləkələr olubdu, görürsünüz. Əslində bura belə deyil idi, elə qəşəng tərtəmiz idi. İndi də üstəlik gəlib, püskünə qoyurlar təzədən. Heç nə. Təmizləyim buranı. Hava bu gün qəşəngdir. Uşaqlar da burada çıxsınlar, oynasınlar. Keçən videomun altında kommentlərdə bir xanım yazmışdı ki, bəs balkonunuz belə açıqdır, qorxmursuz oğru gələr. Oğru gəlsə də sıravını burada elə bir götürüləsi bir şey yoxdur. Yəni bu stolu neynir, divanı neynir. Bir dənə kaçelini apara bilərlər. Biz də onu belə bir şey qıfıl almışıq. Bu haçarla da buradan haçarla bağlanır. Bunu da yəni buradan heç kim apara bilməz. Ona görə bunu belə bağlamışıq bir dənə. Всё. Qızlara da dedim buralar silsinlər. Belə sulu əski ilə silirlər, gedir. Sadəcə biraz bərk silmək lazımdır. Heç nə yenə də silsinlər. Rəna da buranı silir. Yaxşı keç olmasa belə gedir bunu belə. Sara da orada yellənir. Özü. Əgər yadınızdadırsa, mən bu ətir şahın başını kəsmişdim. Buralardan görsənir. Yaman belə uzanıb bu turbanı da keçmişdi, uzun idi. Yarpaqları da balaca idi. Amma indi baxın nə qəşəng olubdu yarpaqları. Həmi böyüyübdü, həmi belə böyrə olur. Yoxsa ki eləcə uzanırdı yuxarıya. Orada mənə yazdılar, kommentarilərdə xanımlar yazdılar ki, başından kəs. Mən də kəsdim. Görün indi nə qəşəng olubdu. Həmi belə yarpaqları yekəlib, elə bir belə canlanıbdı ətirşah. Çox yaxşı olub. İnşallah bundan sonra nə vaxt belə uzansa başını kəsəcəm. Bir də pul gülünü göstərmişdim. Belə yarpaqlarının üstündə belə bir şeylər yaranıbdı. Amma onu bilən olmadı nədəndir. Amma elə çox da deyil, elə nə olubdu odur. Amma pul gülü də qəşəng olubdu, belə yarpaqları yekəlib. Adətən bizdə qabaqlar bu pul gülü neçə ildir bizdədir. Amma yarpaqları bax belə balaca olurdu. Amma indi çölə qoyuruq deyə bax belə qəşəng yekəliblər. Çox qəşəng olubdu. Mən də dedim düşüm həyətə. Bu bağ qaçısını da götdüm. Dedim gəlim biraz güllərdən yığım. Belə prosta biraz uzun eləyim ki vaza qoya bilim. Yoxsa uşaqlar yığırlar. Balaca eləyirlər, balaca kəsirlər. Məcbur vaza qoya bilmirəm. Bankaya, yastakana qoyuram ki, dursun orada. Amma belə uzun eləyim, bir neçəsini kəsim götürüm ki, aparım evə qoyum vaza. Evdə mənim xoşum gəlir vazda gül olanda. Amma aşağıda elə çox yoxdur. Gərək gedim evdən pəncərəni açım, pəncərədən kəsim götürüm. Görüm hansına əlim çatır, onları kəsim. Qalanını da gedim evdən yığım. Ancaq bir dənə bunu tapdım. Yoxsa ki, dünən uşaqlar düşüblər, əlləri çatanı ilə nətəri gəldi, qopardıblar, balaca. Ona görə burada qalmayıbdı heç. Belə də var, belələri var. Bunları da istəmirəm, qopardım. Qoy biraz açsınlar sonra. Qopardaram bunları. Bunlar da çox açıblar, ona görə heç bunları qopartmağa dəyməz. Bunun da yanında belə düyməciklər var deyə kəssəm o düyməciklər də xarab olacaq. Ona görə də ona da dəymirəm. Heç nə. Deyirəm qalsın, qoy. Biraz bu düyməcik olanlar bunlar lap qəşəng açsınlar. Orada da var. Sonra gəlib qopardıb apararam. Belə orada yuxarıda da var qəşəngdilər. Onlarda sadəcə mən əlim çatmır ora. Gedim evdən baxım görüm bəlkə evdən eləyə bildim.
İndi də gəldim evdən, pəncərəni açdım. Deyirəm, bunu kəsim, bu yaxşıdır. Çünki böyründə bir dənədir də, bunun belə düyməciyi böyründə bir dənədir. Bunda heç yoxdur. Bu hələ ki açmayıb demək olar. Bu da çox açıbdır. Bax, bunun məsələn böyründə 2 dənə düyməciyi var. Heyfim gəlir onu kəsməyə. Ona görə onu saxlayacağam. Amma elə bir şey də yoxdur. Burada yuxarıdakılar da çox açıblar. Bunlara da dəyməyəcəm. Çox açanları istəmirəm. Bunlar da çox açıblar. Bunları da istəmirəm. Yəni belə baxıram, elə bir gül yoxdur ki, yaxşı, mən xeylax yığım vaza qoyum, qəşəng görsənsin. Ona görə bir ikisini eləyim, elə belə uşaqlar otaqlarına istəyirlər qoymaq. Onlara verim, qoysunlar. Sonra açanda baxın, bax, oradakılar açırlar, amma çox hündürdədirlər də. Mən onları açanda kəsə bilməyəcəm. Bax, bu roz rəngi də istəyirəm kəsim, amma kəsə bilmirəm. Çünki çox uzaqdır, hündürdədir, əlim çatmır. Qalmışam, baxa-baxa kəsə bilmirəm. Yəni, mən güldən ötürü ürəyim gedir də. İstəyirəm ki, gül olsun, kəsim qoyum evdə. Ona görə belə istəyirəm ki, tez açsınlar, mən də onları kəsim, qoyum evdə. Güllərimiz belə az oldu, düzdür. Amma daha neyniyək? Bunlardılar açanlar. Uşaqlar otağa qoymaq istəyirlər öz otaqlarına. Ona görə dedim, qoysunlar otaqlarına. İndi olduqca da yenə kəsib gətirib qoyaram. Şəkərdə tökdüm suya ki, deyirlər şəkər tökmək lazımdır ki, çox qalsın güllər. Bir də arada o aşaqlarını kəsmək lazımdır ki, suyu daha yaxşı içə bilsinlər. Belə. Vlogu izlədiyiniz üçün də çox sağ olun. İnşallah gələn vloqlarda görüşərik. Sağ olun.